İran adlanan Azərbaycanda soydaşlarımızın hansı fikirdə olmasından daha çox, o daha çox nəyə meyilli olmasından biz düşünürük və illərdə nələr baş verəcəyini, daha doğru olacağını dilə gətiririk. Peşəkən görürsünüz ki, türk dilinin vacibliyindən, mən özümün türkəm deməsindən qürur duyduğunu dilə gətirir. Bunun kimi artıq Şərqi Azərbaycan ostanında yazışmalarının türkçə olduğunu hər kəs bilir. Beləliklə Tehranda bu tələblər güclənir və bununla yanaşı da İran bürokratiyasının hər kəs bilir ki, böyük əksəriyyəti %70'i türkdür. Tehran bürokratiyasının belə %70'i türkdür. Parlamentonun %40'ı türkdür bugün. Və eyni zamanda təbii ki, əskəri güc %70-80 arası yüksək rütbəli zabitlərin böyük əksəriyyəti türkdür və gəlin açıq etiraf edək ki, və bunu xalqımızla da bölüşək ki, zaman-zaman Sepah Azərbaycana qarşı terror təşkilatları yaratsa da Hüseyniyum və digərlərini və Azərbaycana qarşı kərimə dövləti qurmaq niyyətində olan bir fikrin arxasında duran bir Sepah var idisə, həmin Sepahın da generallarının %70'i 80'i türküydü. Amma bugün türklük dalğası və dünyada gedən dəyişənlik, özəlliklə bölgədə böyük türk millətinin gücünün artması həmin insanların da məfkürəsində ciddi dəyişənlik yaradır. Türk soylu olduqlarını xatırlayırlar və beləliklə böyük türk millətinin iradəsinin yanında olacaqlar və qısa zamanda mən hesab edirəm ki, nəinki dilimizin İran adlanan Azərbaycanda rəsmi status almasını gətirəcək bu və eyni zamanda dövlətin adını da dəyişəcək və bütünlüklə İran adlanan Azərbaycan dəyişərək Azərbaycan türk dövləti olacaq.